Və bu günü hər kəs fərqli qeyd edəcək. İçki, əyləncə, gecə klubları və təzə ilə giriş. Tarix boyu insanların düşüncələri fərqli olub. Bu düşüncələrlə hər kəs öz yolunu seçir və hər kəs öz yolunun düz olduğundan əmindir. Mənə görə içkili gecə klublarında əylənməyin heç bir mənası yoxdur. Deyirlər ki, 31 dekabrı necə keçirdinsə, təzə ildə də eyni əhval ruhiyyədə olacaqsın. Bu qədər axmaq inanc eşitməmişdim. İçdin, əyləndin və oynadın. Halbuki sağlam bir yol var ikən boş-boş əylənməyin və sənə heç bir faydası olmayan şeylərlə vaxt keçirməyin nə mənası var? Hə, anlayıram, yeni il gəlir və bu günü qeyd etmək lazımdır. Bəs nəyə görə məşq edərkən yeni ili qeyd etməyi yoxlamırsan? Bilirəm, bu çətin olacaq sənə, ancaq həyatımın səhifəsi yenidən açılır. Bütün pis vərdişlərini tərk edə bilərsən. Yeni bir gün, yeni bir il və yeni bir insan. Və sənin məşq etmək üçün heç bir bəhanən olmamalıdır. Unutma, tənbəlliyi, bəhanəni, rahat həyatı ancaq qorxaqlar və zəiflər seçir. Və sən yeni ildə güclü olmaq üçün irəliləməlisən. 2015-ci il fərqli ola bilərsən, fərqli düşünə bilərsən və fərq yarada bilərsən.